maraqlıdır. Klip Türkiye'de çekildi. Bu puldu. Ora getmək, gəlmək, çəkilmək, o aktrisaya, nə bilim, bütün quruluşa. Sərf edirmi indiki zamanda klipə bu qədər pul ayırmaq? Və nə də oradan qazancın? Ümumiyyətlə, hər kəsin portfolisində olmalıdır. Olmalıdır. Bahalı kliplər də olmalıdır. Orta miqdarda xərclənən pullarla çəkilən kliplər də olmalıdır. Amma Türkiyə bazarında siz biləsiniz ki, belə bir, deyərdim, komanda demirəm, onlar da bir-birlərinə əlaqəlidir. Bizə elə gəlir ki, biz Bakı balaca şəhərdir, musiqiçilər, aparıcılar hamı bir-birini tanıyır. Orada da rejissiyorlar bir-birlərini tanıyır. Sonra işıq işləyən məşğul olan bir-birini. Orada mənim şəxsən ora getməyimdə başlıca səbəbkar mənim dostum, mənim həmkarım Almaniyada illərlə yaşayıb, Bormut şəhərində yaşayıb, belə Bormutski. O mən təkid etdi ki, biz orada çəkməliyik, nəyə görə? Çünki burada olan rejissiyorlarımız, bizim dostlarımız, bizim vaxtlarımızda hər zaman o qıtlığı hiss elətdirdilər. Sanki biz klip çəkmək istəyən zaman işıqçılar tapılmır, sanki məkanlar yoxdur. Məkan məsələsində mən tam razıyam. Mən istəyirəm ki, ümumiyyətlə, artıq bizim rejissiyorlarımız məkanı bəhanə etməsinlər və bir mənalı fikirləşsinlər ki, məkan yoxdur, bu müğənniyə klip çəkmək lazımdır. Amma o da olmur, alınmır yəni ki, məkan olmalıdır. Məkanlar da Türkiyədə megapolis şəhər olduğuna görə orada studiyalar çoxdur. İndi siz bilirsiniz. Orada studiyalar çoxdur. Studiyalar çoxdur. Orada hazır studiyalardır. Və mən orada rejissiyorlarla danışanda, əlaqə saxlayanda, onlar ən çox kimlərlə işləyirdilər, onların adı. Məsələn, Röya ilə deyir, abi biz Röya'yı biliyoruz, hissi biliyoruz, Damla'yı biliyoruz. Məsələn, onlarla kimlərlə ki işləyiblər. O komanda məsələn deyək ki, bugün siz sifariş verirsiniz, 3 aydan sonra mən sifariş verirəm. Nə etsəkdə gəlib bu komandanın içindən keçirik. İndi o sizin sözünüz olmasın, miqdar məsələsi var. Kim razı olur, kim razı olur.